الرحمن الرحيم مالك يوم الدين. Deməli, sevgi və zəlillik. Bu, ibadətin, qulluğun əsası sayılır. Yəni, insan nə qədər bunları doğruldarsa və bir o qədər də ucalmasına səbəb olur. Yəni, nə qədər Rəbbinə olan sevgini, sevgisini artırarsa və nə qədər Rəbbinin qarşısında zəlil olarsa, bir o qədər də insan ucalır. İndi sual ortaya çıxır ki, bəs yəni insan Rəbbinə olan sevgisini necə artırır və zəlilliyi necə artırır? İbn Teymiyyə rəhiməhullah buyurur ki, insanın Allah Teala'nın bəxş elədiyi nimətləri nəzərdən keçirməsi, nimətləri xatırlaması. Yəni insan bir-bir nimətləri xatırladığı zaman insanda nimət verənə qarşı sevgi yaranır. Məsələn, biləndə ki, bu nimətlərin hamısı Allahdandır və insanda sevgi yaranır. Çünki Allah Teala insanın fitrətində, insanın yaradılışında o yaxşılıq edəni, İhsan edəni sevmək. Bunun fitrətində bunu qoymuşdur.